Rusiya Federasiyasında yenidən hərbi təyyarə qəzaya uğrayıb. Bu dəfə hadisə İrkutskda baş verib. Təyyarə təmir bərpa zavodundan yenidən havaya qalxan kimi yaşayış evlərinin üstünə düşüb. Su-30 tipli döyüş təyyarəsinin qəzaya uğramasından sonra hələlik itkilər haqqında məlumat verilmir. Это что, я понять не могу, как будто упало что-то. Самолет, наверное, упал. Ой, божечки, ой, божечки.